7 möcüzədən biri olan Misir piramidaları tarixə sirli qalsa da, Neftçi TV-nin piramidasında futbolçularımızla bağlı heç bir sir olmayacaq. Biz onlar haqqında ən maraqlı məlumatları sizə təqdim edirik. Beləliklə qarşınızda Piramida. Qarşılayın, Neftçinin yarı müdafiəçisi Sabir Buqri. Salam əziz Neftçi TV izləyiciləri, həmkarım Əhmədlə birlikdə Piramidanın növbəti buraxılışında sizlərlə birlikdəyik. Əhməd. Salam Nicat. Salam əziz izləyicilər, bu verişdə qonağımız komandamızın yarı müdafiəçisi Sabir Buqri olacaq. Salam Buqri. Əleyküm salam. Sabir, Neftçi TV haqqında nə düşünürsən? Düşünürəm ki, bu çox peşəkar kanaldır. Həm azarkeşlər, həm də idmançılar üçün əladır. Mən olduqca bəyənirəm. Bəs sən izləyirsən? Bəli, mən izləyirəm. Belçikadakı ailəm də baxır. Onlar həmişə mənə videoları göndərərək yaxşı olduğumu deyirlər. Bu, mənim və ailəm üçün yaxşıdır. Bəs bu mövsümlə bağlı nə düşünürsən? Bu mövsüm, düşünürəm ki, çox yaxşı mövsüm keçiririk, düzdür. Mövsümə bir qədər yaxşı başlamadıq, amma daha sonra bizdə məşqçi dəyişikliyi oldu. Bundan sonra hər şey yüksəlişə doğru dəyişdi və düşünürəm ki, yaxşı mənada nələrsə edə bilərik. İnşallah görəcəyik. İnşallah, we'll see. Neftçiyə gələndə əsas heyətə düşmədə çətinlik çəkirdin. İndi nə düşünürsən bu haqda? Üslub fərqlidir. Əvvəl biz indiki kimi oynamırdıq. Həmin vaxtlar biz daha çox müdafiə haqqında düşünürdük. Samir müəllim isə hücumla bağlı oyun düşünür. Bu isə mənim üçün daha rahatdır. Mən bu formada oyunu daha yaxşı görürəm. Həmçinin mən əvvəllər 10 nömrə olaraq tək çıxış edirdim və çox qaçmaq olurdum. Buna görə də çox effektiv ola bilmirdim. İndi isə Emin və Kani ilə birlikdə 8 nömrə kimi oynayıram. Bu mənə daha rahatdır. Və adı seçilən sistemdə özümü yaxşı hiss edirəm. Avropa Liqası çərçivəsində keçmiş kup ilə maç sənin ilk rəsmi görüşün idi və bu maçda qol vurdun. Həmin qoldan sonra təəssüratlar nələr oldu? Bu çox möhtəşəm hissdir. Kollektiv qapanmışdı. Bu qol mənim komandama çox kömək etdi və bu çox möhtəşəm səhnədir. Olduqca xoşbəxt idi. Azərbaycanca hansı sözləri bilirsən? Demək olar ki, bilmirəm. Yalnız ərəb dilində olan sözləri bilirəm. Və bəzi pis sözləri bilirəm. Bunlar da yaxşı deyil. Neftçidə oyunun ən yaxşı alındığı futbolçu kimdir? Mənim ən yaxın komanda yollaşım Manroz və Stankovic-dir. Çünki biz daima bir yerdəyik. Bir otaqda oluruq. Amma ümumilikdə bizim bütün komanda bir ailə kimidir. Hamı bir-biri ilə yaxşı münasibətdədir. Sabir, Lüksemburg və Azərbaycan futbolunun oxşar və fərqli cəhətləri nədir? Burada çox böyük fərqlər var. Azərbaycan və Lüksemburg liqaları arasında fərqlər yetərincədir. Azərbaycan Lüksemburga nisbətən daha yaxşıdır. Digər komanda yoldaşlarım verişin qonağı olanda Mamadı Kaneni fərqləndirmişdilər. Səncə də o belə gülməli oyuncudur. Yəni, insan olaraq necədir? Bəli, Kani çox əyləncəli biridir. İnan mənə, bu komandada hamı dəlidir. Hamının bir problemi var. Bu da əyləncəlidir. Stankovic-də, Manroz-da. Bütün komanda əyləncəlidir. Amma biz qapanmışıq, bu da bizi güclü edir. Biz güləndə də, ağlayanda da, oynayanda da bunu bir yerdə edirik. Düdələncədə çıxış elədiyin dövrdə Qarabağa qarşı qol da vurmuşdun. İndiki Qarabağla, həmin dövrdəki Qarabağlar arasındakı fərq nədir? Bu, eyni Qarabağ deyil. Amma nə pisdir, nə də yaxşı. Üslubları bənzərdir. Qarabağ çox güclü komandadır. Amma buna rəğmən, biz çempion olmaq istəyirik. Qısa vaxt ərzində Neftçi azarkeşlərinin sevgisini qazanmışsan. Bunu özün hiss edə bilirsən mi?
Bəli, mən bəzən yazılan şərhləri oxuyuram. Bu, məni daha da təvəzzökar edir. Yaxşı mənada dəyişdirir. Görürəm ki, məni ikinci Flavinio adlandırırlar. Bunu çox bəyənirəm. Bu mənim işimdir. Biz oynayıb, yaxşı oyun nümayiş etdirməliyik. Komanda üçün qələbə qazanmalıyıq. Biz Avropa Liqasının 3-cü təsifat mərhələsi çərçivəsi Qalatasaray ilə oynamışdı və bu maçda Qalatasaray heyətində Yunus Belihan da çıxış eləyirdi və sən ona qarşı oynadın. Bir həm yerlin kimi ona qarşı oynamaq necə bir his idi? This is amazing because bu möhtəşəmdir. Çünki mən hələ balaca olanda onun Mərakeş millisində oyununu izləyirdim. Ona qarşı oynamaq isə mənim üçün inanılmaz bir səhnə idi. Keisuke Honda komanda yoldaşı olaraq necə biridir? He was a big player. Keisuke Honda çox böyük oyunçudur. Həmçinin təvəzzökar biridir. Komandaya həm taktiki, həm motivasiya baxımından kömək olur. O bizə demək olar ki, ancaq pozitiv rəng atır. Ümid edirəm ki, bizə çempion olacağımıza da çox kömək olacaq. Tezliklə bunu görəcəyik. Mərakeş yığmasının 23 yaşlardan ibarət millisində dəvət almışsan, amma orada əsas milliyə qədər yüksələ bilməmişsən. Bunun səbəbi nədir? Çünki bizim dövrün daha yaxşı oyunçuları vardı. Onlar böyük komandalarda oynayırlar. Məsələn, mənim mövqeyimdə çıxış edən Amin Harit Şalkədə forma giyinir. Bu tip yaxşı kollektivlərdə oynayanlar çoxdur deyə mən oynaya bilməmişim. Fərq budur. Ümid edirəm, mən də milli komandaya dəvət olacaq. Azərbaycan, Belçika, Fransa və Lüksemburg liqalarında oynamışsan. Bu liqalar arasında ən asan hansı olub və ən çətin hansı olub sənin üçün? Ən asanı Lüksemburg idi. Bəs ən çətini? Ən çətini isə yəqin ki, Fransadır. Burada fiziki mübarizə çoxdur. Güclü oyunçular var. Orada hətta 2-ci liqada oynamaq belə çətindir. Texniki baxımdan Azərbaycan və Belçika liqaları eynidir. Fiziki baxımdan isə, yenə deyirəm, Fransadır. Orada çox çətindir. Neftçi ilə bağlı bu sezon nə planlayırsan? Çempion olmağı. Sadəcə bu. Bizim tək hədəfimiz budur. Hər şey etmək mümkündür. Bütün oyunlar bizim üçün son, final maçı kimidir. Sabir, ən unuda bilmədiyin qol hansı olub? Düşünürəm ki, Səbail ilə maçda hesab 1-1 olarkən vurduğum qol daha yadda qalandı. Bu, çox vacib qol idi. Çünki biz penaltidən top buraxaraq hesabda geriyə düşmüşdük. İkinci hissəyə qədər mütləq qol vurmalı idik. Bu qol komandama çox xeyir verdi. Nəticədə həmin maçda qalib gəldik. Səbail ilə maçda qolu qeyd etdin. Həmin maçda sənin vurduğun üçüncü qolda Bruno Telucci ilə bir maraqlı məqam var idi. O zərbə vurmaq istədi, amma sən vurdun və qol oldu. Ondan sonra sən Bruno ilə bu barədə danışdın mı? O vurmaq istəyirdi, amma mən hiss elədim ki, müdafiəçi topu izləyir. Ona görə mən topu götürüb özüm vurdum. Bəli, mənə dedi ki, o nə zərbə idi. Həmin vəziyyətlə bağlı Bruno ilə danışmısan? Dedim ki, bağışla, amma bu qol oldu. Bruno ümumiyyətlə yaxşı komanda yollaşıdı. Onunla bir problemim olmadı. Komanda ilə birlikdə oyun və ya məşq zamanı, gülməli, hər hansı bir yadda qalan, xatırladığın bir şey varmı? Yox, düşünürəm ki, bu mövsüm biz ancaq ciddi olmuşuq. Biz çempionluq barədə fikirləşdiyimiz üçün qapanmışıq. Zarafat üçün vaxt yoxdur. Oyundan sonra növbəti görüş haqqında düşünürüm. Oynamağı arzuladığın ölkə və ya çempionat varmı? Mənim arzuladığım çempionat İspanya La Ligasıdır. İspanya texniki cəhətdən ən bəyəndiyim futbol ölkəsidir. Ən bəyəndiyin komanda hansıdır? Barcelona. Səbəbi var? Çünki mən futbolu öyrənəndən Xavinin, Iniesta'nın oyunlarına baxmışam. Onların oyunları məndə müəyyən təəssüratlar yaradı. Mən Belçikada akademiyada oynayanda hər şeyi Barcelona oyunçularından götürürdüm. Həmin dövrdə Barcelona demək olar bütün turnirlərdə qalib gəlib. Xavi kimi, Iniesta kimi dönməyi, Messi kimi, Pedro kimi qaçmağı izləyib götürürdüm. Sənin oyun stilin də bənzəyir onlara. Bəli, onun əsasında bilmək. Mən hər şeyi onlardan öyrənmişəm. Çalışıram ki, elə olsun. Onlar çox üst səviyyədədirlər. Səni Azərbaycan millisinə dəvət etsələr, nə düşünərsən? Məni Mərakeş millisi dəvət etməsə və mən 5 il Azərbaycanda oynasam, niyə də yox?
Burada özümü evimdeki kimi hiss edirəm. Bu ölkədə özümü turist və ya xarici biri kimi görmürəm. Son olaraq verilişimizlə bağlı təəssüratlarını bizimlə bölüşərdin. Düşünürəm ki, bu çox peşəkar layihədir. Mənim üçün də əyləncəli oldu. Əminəm ki, sizin üçün də belədir. Buna mənim ailəm də baxacaq. Bu çox yaxşı oldu. Yes, thank you. Daha bir piramidanın sonuna gəldi əziz izləyicilər. Bu dəfəki qonağımız komandamızın yarı müdafiəçisi Sabir Buqrin idi. Ümid edirik verilişimiz xoşunuza gəldi. Əgər bəyəndinizsə, kanala abunə olmağı və videoya like atmağı unutmayın. Sağ olun, sağ olun.